Bildiğiniz gibi biz dün
28 oktyabr 2016 yıl tarihinde gübre tedbirlerimizin esas merasimlerine başladı ve başta bizim idare heyetin üzümleri Türkiye'den, Rusya'dan, İran'dan, Avrupa'dan gelmiş konuların iştirakıyla Fəxri Xiyaban, 1. Fəxri Xiyaban'da ümumili liderimiz Heydər Əliyevin, Zərifə xanım Əliyevanın, orada sənət uğruna tutmuş digər elm, mədəniyyət, incəsənət, tanınmış siyaset ve ictimaiyyət xadimlerinin məzarlarını ziyaret etdi. Eyni zamanda Şəhidlər Xiyabanında bizim Azərbaycan dövlətçiliyi, torpaqlarımız uğrunda, Qarabağda həlak olmuş 20 yanvar şəhidlərimizin, o cümlədən də Türk şəhidlərimizin xatirəsini andı və 2. Fəxri Xiyabanında əbədi uyumuş başta bizim Fəxri İdarə Heyətinin sədri, bizim Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzinin yaradıcısı olan Söhrab Tahirov baş rəhbərliyi ilə bütün incəsənət, mədəniyyət, ədəbiyyat xadimlərimizin ruhunu şad etdi, onları ziyaret etdi. Söhrab Tahirin məzarı üstündə bizim ədəbi mədəni bir mitingimiz olur. Və bugün də biz artıq məndə olan məlumata görə növbəti tədbirimizə, yəni konferansımıza başlayırıq. Və xahiş edirəm hər bir insandan, qonaqlardan tutmuş, könüllülərimizə qədər, heç kim incimədən konferansımızın böyük, yüksək səviyyədə keçirilməsi üçün ilk növbədə mobil telefonlarınızı, smartfonlarınızı səssizə qoyursun və söndürürsünüz. Xoş gördük hamızı. Mən bütün dünya azərbaycanlılarınıyım. Bu möhtəşəm yubiley münasibəti ilə təbrik edirəm. Və ümidvaram ki, bizim bu konferans çox gözəl keçəcək və hər kəs bunun gözəl keçməsinə şərait yaradacaqdır. Mən məlumat verim ki, dünya azərbaycanlılarını təmsil edən insanlar arasından demək, hər 10 nəfərdən bir nümayəndə dəvət olunub və onlardan artıq 60-a qədəri, 60-a yaxını burada iştirak edir və ona görə də konferansımızın keçirilməsinə mənə elə gəlir ki, yetərincə say var və konferansımızın keçirilməsinə razılıq verməyinizi xahiş edirik. Təşəkkür. Çox sağ olun. İcazənizlə, hamınız oturduğunuza görə mən də oradan yerdə elə danışırım. Çünki mikrofonda problem olur, ayaq üstə qalanda. Yasin xanım, zəhmət olmasa yerinizi tutun. Mən indi bir-iki xırda prosedur qaydalarını istəyirəm ki, sizə xatırladım. Hər birinizə gündəlik paylanılıb. Gündəlikdə sıx məsələlər var, onları hər birini biz sizinlə birlikdə baxacaq. İstərdim ki, Təşkilat Komitəsi adından 3 ay ərzində bizə kömək olmuş, Təşkilat Komitəsinin üzvlərinin hər birinə, könüllülərimizə, başda Rasim Məmmədov olmaqla bizim Dünya Azərbaycanlı Mədəniyyət Mərkəzinin köhnə səslərinin hər birinə xüsusi etirafımı bildirim və minnətdarlıq sizə xalqın adındandır. Çünki bizim təşkilat, bilirsiniz ki, indiyə qədər bu və digər dərəcədə Azərbaycan diaspor hərəkatına öz kreativ, mədəni təkanını və o prosesə özünün xidmətlərini göstərib. Ona görə də hər birinizə minnətdarım. Təkif olunur ki, say komissiyasının üzvlərini seçək və Ramin Zülfüqarov, sədr olmaq başda Ramin Zülfüqarov, Vüsala Əskərova, Cavid Qədirov öz yerlərini seçsinlər. Amma belə ki, Cavid bizə texniki xidmət göstərdiyinə görə Nərminə və Könül say komissiyasında olacaq. Zəhmət olmasa Nərminə xanım, Könül xanım və Ramin bəy bura gəlin və nümayəndə heyətinin mandatlı insanlardan xahiş edirəm bununla bağlı lehinə səs versinlər, əleyhinə və yaxud bitirə qalsınlar. Lehinə səs verənlər, buyurun. Mandat. Təşəkkür edirəm. Əleyhinə var mı? Yoxdur, bir tərəf yoxdur. Alqışlaya gənclərimizi, say komissiyasını. Minnətdaram, mən çox xahiş edirəm. Biz sizdən enerji alırıq və istərdim ki, sizin simanıza bir gülüş olsun. Sizin simanıza bir sevgi görək ki, biz də bizim konferansı yüksək səviyyədə keçirdik. Təkib var ki, eyni zamanda bizim sədarətə və konferansı aparmaq üçün sədir seçək, eyni zamanda sədarətə hörmətli dostlarımızı dəvət edək. Onlar da bu və digər dərəcədə hansısa texniki problem olanda həm sədrə, həm mənə, həm də konferansımıza öz köməklilərini göstərsinlər.
Təşkilat Komitəsi Yasan xanım buyurun kimin namizədliyini irəli sürüb, amma mən istəyirəm ki konfransa bir sədri namizədliyini verək, sonra o günlərinə gedək. Buyurun. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi İctimai Birliyi Konferansının rəyasət heyəti üzvləri. Mən açıqlayıram. Gəlmələr demə. Rəşad Mahmudov, Hacı Quliyev, Durmuş Dəvəçi, Rasim Məmmədov, Fəxrəddin Cəbrayılov, Yasəmən Möhübbətqızı və Aydınxan Əbilov. Xahiş edirəm, zəhmət olmasa yerlərinizi tutarsınız. Qonaqlardan çox xahiş edirəm, gəlsinlər bura. Təkin var ki, Təşkilat Komitəsinin üzvləri tərəfindən konfransı aparmaq üçün və mən səlahiyyətləri vermək üçün Hacı Quliyevin namizədliyini irəli sürürük. Əgər etiraz edən yoxsa, yerdə başqa namizədliyin səsləndirən yoxdursa, mən səs verməyə qoyuram. Lehinə Hacı Quliyev, xahiş edirəm, Hacı müəllim, qalxın ayağa sizi görsünlər. Say komissiyası, sayın zəhmətiniz. Zaten saymaya ehtiyac yoxdur, artıq göründü. Əleyhinə var mı? Bir tərəf yoxdur. Təbrik edirik. Biz Təşkilat Komitəsi olaraq sizə səyahətlərimizi veririk. Artıq bundan sonra siz aparacaqsınız. Hər birinizi mən də salamlayıram. Bütün bizim konferans iştirakçılarını salamlayıram. Və Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi barədə sizə qısa məlumat vermək istəyirəm. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi İctimai Birliyi 20 illik geniş fəaliyyəti ölkə ictimaiyyəti arasında və beynəlxalq aləmdə hər zaman maraqla qarşılanıb. Bunu həyata keçirdiyimiz layihələr, çox istiqamətli fəaliyyətimiz, milli diaspor siyasətinə verdiyimiz dəstəyimizlə sübut etmişik. Uzun müddət Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi Bəli 70 Güney Azərbaycan düşüncə adamı ədəbiyyatımızın, mənəviyyatımızın, milli dəyərlərimizin dünyada tanınmasında əvəzsiz xidmətləri olan ümumili liderimiz Heydər Əliyev ideyalarına sadiq Azərbaycan xalq şairi Şöhrət Orzenli Söhrab tarihinin haqq dünyasına qovuşduqdan onun milli mədəni misiyasını davam etdirmək bizim mənəvi borcumuzdur. Xatırladaq ki, yubiley tədbirləri və konfransda Azərbaycan Respublikası Prezidenti yanında QHT-lər, Dövlət Dəstəyi Şurası və başqa dövlət qurumları yardımı ilə təşkil olunur. Dünən 28 oktyabr tarixindəki tədbirlərimiz 1 və 2-ci fəxri xiyabanda ümumilli lider Heydər Əliyev, Zərifə Əliyeva, eləcə də elm, ədəbiyyat, mədəniyyət qadimlərimizin məzarları ziyarətlər, şəhidlər xiyabanda Azərbaycan və Türk şəhidlərinin anılması, 2-ci fəxri xiyabanda Dünya Azərbaycanlıları Mədəniyyət Birliyinin Prezidenti, xalq şairi Söhrab Tahirin məzarı başında əbədi mədəni miting və görüşlər keçirdi. Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzi İctimai Birliyi 20 illik yubiley ərəfəsində dünyanın bir çox ölkələrinin elm xadimləri, ziyalıları ölkəmizə də təşrif buyururlar. Yeri gəlmişdən hər birini bir daha salamlayıram. Bugün Dünya Azərbaycanlı Mədəniyyət Mərkəzinin birinci vice-prezidenti Rasim Məmmədov Türkiyə, Rusiya və İrandan gələn qonaqlarımızla görüşür. Görüş ərəfəsində ölkənin mədəni əlaqələri inkişafında qarşıdakı illərdə görüləcək işlərdən danışılır. Bildirim ki, Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi və İctimai Nəzarət Koalisiyası dövlətçilik dəyərlərinin qorunması istiqamətində yorulmaz işlər aparır. Yeni-yeni uğurlara imza atır. Yeri gəlmişkən onu da bildirim ki, tədbirimizin kreativ təşkilinə görə Rəhilə xanım başda olmaqla əməyi keçən hər bir kəsə xüsusi minnətdarlığımızı bildiririk. Xatırladaq ki, xatırlatmaq yerinə düşər ki, sərgimizdə nümayiş olunan qədimi xalçalar və başqa ekspozisiyalar Azərbaycan mədəniyyətimizin zənginliyini bir daha sübut edir. Şəhidlərin, ümumilli lider Heydər Əliyevin dünyasını dəyişmiş xalq artisti Söhrab Tahir, eyni zamanda elm, mədəniyyət və ədəbiyyat adamlarının xatirəsini yad etməsi üçün söz verir ilahiyyatçı Mir Kazım Ağaya. Hürmətli rəyasət heyəti, möhtərəm konfrans iştirakçıları, əziz qonaqlar, bu müqəddəs tədbirdə iştirak etdiyi üçün sizin hamınızı təbrik edirəm. Bu günü bizə bəxş edən, öz həyatını xalqımıza hürmətdə keçirən, qurban verən deməyə lazım. Şəhid birinci Azərbaycan şəhidi hesab etdiyim
Ümumi liderimiz Heydər Əliyevin xatirəsini, onun xeyir duasıyla Azərbaycanda dünya Azərbaycanlarının mədəniyyət mərkəzinin yaradıcısı olan xalq şairi Söhrab Tahirin xatirəsini. Bütün Türk dünyasına, Azəri dünyasına xidmət etmiş Türk-Azərbaycan birliğinin bir övrəsində öz sözünü demiş Atatürk'ün xatirəsini. Azərbaycan xalqının qurtuluşunu, azadlığını, müstəqilliyini əldə etmək üçün canlarını fəda etmiş şəhidlərin hamısının xatirəsini yad etmək istəyirəm sizinlə birlikdə. Böyük Nizami demişdir, sözdür həm təzə şey, həm də köhnə şey. Sözdən bəhs edilir zaman zaman hey. Varlığın anası doğmamış inan. Sözdən gözəl övlad, şahid bir cəhan. Bugün mən bu saydıqlarımı, xatirəsini sükutla yad etmirəm. Artıq biz informasiya plakatasından böyük liderimiz Heydər Əliyevin göstərişi ilə çıxmışıq. Biz bugün söz deməliyik. Biz bugün xalqımızın firavan yaşaması üçün, bəşəriyyətə öz töhfələrimizi vermək üçün, bütün bəşəriyyətin əmin amanlığı sülh şəraitində yaşaması üçün təkliflərimizi, sözlərimizi deməliyik. Ona görə mən bu saydıqlarımızın xatirəsini yad etmək üçün Allah dərgahına dualar etməklə Allahı Qur'anımıza, onun cəlalına, Allah Taala'nın əzəmətinə an verməklə bu saydırlarıma Allahdan rəhmət dileyim, əhv olunmalarını Allah dərgahından istəyirəm. Fatihə surəsinin oxunması ilə və bu şəxslərə Allah tərəfindən lütfü inayətini etməyini diləyirəm sizinlə birlikdə. Bizə bu gözəlliyi, bu nemətləri bəxş edən Allah dərgahına şükürlər edirəm. Bütün təşəkkürlər Allah üçündür. Mən gələcək həyatımızda Allah Taala'dan istəyirəm, bizi düz yola istiqamətləndirsin. O yola istiqamətləndirsin ki, o yoluna gedənlər insanları, bəşəriyyəti doğru yola aparır, saadət yoluna aparır. O yola istiqamətləndirməsin ki, bəşəriyyətə ziyan vurur, əzab əziyyətə düşər olurlar. Allah şəhidlərimizə, möhtərəm prezidentimizə, ümumi milli liderimizə və bu günün yaradıcısı olan dünya Azərbaycanlarının mədəniyyət mərkəzinin yaradıcısı olan Söhrab Tahirə rəhmət eləsin. Və gələcək, seçiləcək heyətə, konfransın işinə müvəffəqiyyətlər arasında. Təşəkkürümüzü bir... Sen de can bu hamurdur, sinden her.
Tahir Tahlil'den xahiş edirik, prezidiumə buyursun. Hörmətli sədrimiz belə istədi. Konferans öz işinə başlayır. Sizə əvvəlcədən məlumatlar və konferansının gündəliyi paylaşdığına görə əlavə şərh vermədim. Gündəlikdəki məsələləri səsə qoyuram. Lehinə. Sayın da. Gəlin sayın. Mandatları qaldırsın. Mandatları xahiş edirik. Yuxarı qalxsın saymaq biraz. Əleyhinə. Bir tərəf. Və ümumi seçimlə qəbul olundu. Səs komissiyasının üzvlərini xahiş edirik öz yerlərini tutub, nümayəndələrin mandatları səs verilsə qeydiyyat alıb məlumat versinlər. İndi isə Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzi Dünənimiz, Bugünümüz adlı qısa filmini baxmağa sizləri dəvət edirəm. İşıqlar xahiş edirik, söndürürsün. İşıqları söndürürüm. Aslenin. Sesini daha az versin. O kişi aldı. Çok oluyor. İctimai Birliği 1996-cı ildə dünya şöhrətli yazıcı, tanınmış şair, ictimai xadim Söhrab Tahir tərəfindən təhsis edilir. Normaldır səs. Hə, normaldır, çox normaldır. Milli heyətlər arasında ilk yaradılanlardan sayılan Dünya Azərbaycanlılara Mədəniyyət Mərkəzinin İctimai Birliyi Azərbaycan mədəniyyətinin təbliği üçün üzərinə böyük misiya göstərir. Öz ətrafına Respublikamızda və dünyada yaşayan tanınmış ədəbiyyat və incəsənət xadimlərini, ictimai siyasi fəalları, elm təhsil sahələrinin nümayəndələrini birləşdirib, böyük tədbirlərə, maraqlı layihələrə imza atıb. 2005-ci ildə Rasim Məmmədov Dünya Azərbaycanlılar Mədəniyyət Mərkəzinə üzv qəbul oldu. O idarə heyətinin üzvü kimi birinci vitse-prezident vəzifəsinə təyin edildikdən sonra təşkilatın fəaliyyətində yeni mərhələ başladı. Bu il dünyasını dəyişən Söhrab Tahirin ümumi rəhbərliyi ilə fəaliyyətə başlayan qurum ilindən güclənir. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi İctimai Birliyinin idarə heyətində ölkəmizin görkəmli ziyalıları Vasim Məmmədəliyev, Nərman Həsənzadə, Zümrüd Dadaşzadə, Fəttah Heydər, Çingiz Abdullayev, Rəşad Mahmudov, Zalə Əliyeva, Rasim Məmmədov, Rasim Nəbir, Fərid Ələman, Qudar Rəhmizadə və başqa tanınmış nüfuzlu şəxslər yer alır. Səhərə zən səsləndirmiş filmi. Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzi İctimai Birliyi 2005-ci ildə Rasim Məmmədovun sədri olduğu Sabitlik və İnkişaf Mərkəzi İctimai Birliyi ilə niyyət protokolu imzalayaraq ölkədə sabitliyin bərqərar olması ölkəmizin inkişafı naminə birgə fəaliyyət göstərir. Ümumilli lider Heydər Əliyevin 85 və 90 illik yübileylərini yüksək səviyyədə keçirir. Yarandığı gündən etibarən Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzi İctimai Birliyi hər il ölkəmizdə tarixi günlərin keçirilməsi, milli bayramların, el şənliklərin, əlamətdar hadisələrin təşkili, qurtuluş, müstəqillik, Dünya Azərbaycanlılarının həmrəyini, konstitusiya günlərinin qeyd edilməsində xüsusi diqqət ayırır. İctimaiyyətin müxtəlif nümayəndələrini öz ətrafına sıx birləşdirib, Azərbaycan dövlətinə və dövlətçiliyin inkişafında gövhələrini verir. Thank you.
mükafatı Fəxri Ağqabızı döş nişanı təsis edərək indiyə də 100-dən çox tanınmış şəxsi təltif edir. Təbrik edirəm sizə. Birinci söhrab tarihinde bağlı. Bu birisi teşkilatına. Bu birine bakarsın, nitkini kurarsın. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi İctimai Birliği 2013-cü ildə Azərbaycan Respublikası Prezidenti seçkilərində Ukraynanın Donetsk şəhərində 500 nəfərdən çox Azərbaycan və Ukrayna vətəndaşlarını toplayaraq İlham Əliyevin namizədliyini dəstəkləyib. İlhama hə deyirik devizi altında böyük bir kampanya keçirib. 515 nəfərin imzası ilə prezidentə müraciət qəbul edib. Tədbirin atəş və şanlıqla yekunlaşdırılıb. 16 nəfərdən ibarət nümayəndə heyəti, xalq və əməkdar artistlər, millət vəkilləri, tanınmış mədəniyyət işçiləri, İsmail xanımlar, Donetsk şəhərində həmin tədbirdə iştirak edib. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin rəhbərliyi, birinci vitse-prezidenti Rasim Qanayev, Kalmıkiya Vətəndaş Respublikasının prezidenti ilə rəsmi görüşüb. Azərbaycanın tanınmış artistləri və mədəniyyət işçiləri ilə birgə Kalmıkiya Mədəniyyət Evində böyük konsert keçirib. Eyni zamanda Ulu Öndər Heydər Əliyevin 90 illik yubileyini Nijnevartovski şəhərində təmtəraqlı şəkildə təşkil olunub. Diplomatik korpus nümayəndələrinin, ictimai xadimlərin iştirakı ilə keçirilən yubiley zamanı mərkəzi küçədə Heydər Əliyevin portretləri yerləşdirilib, milli bayrağımız dalğalandırılıb. 2014-cü ildə Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi Millət Vəkili Heydərovun rəhbərliyində deputatlar Aydın Mirzəzadə, Salih Əliyeva, Rəşad Mahmudov, həmçinin Xalq, Səs, Yeni Azərbaycan qəzetlərinin baş redaktorları ilə birgə Rusiyanın Sankt-Peterburq şəhərində Ulu Öndər Heydər Əliyevin 91-ci il dönümü və Heydər Əliyev fondunun 10 illik təmtəraqlı yubileyini keçirib. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi İctimai Birliyi Respublikamızda gedən ictimai siyasi prosesləri izləyərək mədəniyyətimizin dünyada təbliğ etmək, ölkəmizin milli mənəvi, dini, bəşəri, dəyərlərin, multikultural görüşlərin, sivil, humanist prinsipləri təbliğinə önəm verir. Təşkilat yeniyetmə və gənclərə mütəmadi iş aparır. Görüş və tədbirlər vasitəsilə dövlət, dövlətçilik üçün yararlı vətəndaş olmağı təşviq edir. Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzi İctimai Birliyi ardıcıl olaraq ümumili liderin ideyalarını dəstəkləyərək Prezident İlham Əliyevin ictimai siyasi kürsünü qətiyyətlə müdafiə edir. Təşkilat tanınmış şəxslərin nüfuzundan istifadə edərək məktəblilər, gənclər, müxtəlif universitet tələbələri ilə görüşlər keçirib, beynəlxalq təşkilatlarla əlaqələr yaradır. Türkiyənin müxtəlif universitetlərinin tələbələri qarşısında Ulu Öndərin anım günlərində, həmçinin Xocalı soyqırımının təbliği ilə bağlı Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla xanım Əliyevanın apardığı Xocalıya ədalət kampaniyasına qoşulmuş və tələbələr qarşısında Qarabağ münaqişəsi haqqında məlumatlar verib. İsveç parlamentində Xocalı soyqırımı və erməni yalanları mövzusunda təşkil edilən konfransda Kanadadan, İsraildən, İsveçlədən, Türkiyədən, İrandan, Almanyadan və başqa ölkələrdən gələn nümayəndələrlə yanaşı Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin birinci vitse-prezidenti Rasim Məmmədov da çıxış edib. Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzi İctimai Birliyi özünün 20 illik yubileyinə və növbəti ümumi konfransına böyük uğurlarla girib. Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzi İctimai Birliyi Sabitlik və İnkişaf Mərkəzi İctimai Birliyi ilə birgə təsis etdiyi, indilərdə 63 təşkilatın birləşdirdiyi İctimai Polisiyanın tərkibində böyük uğura imza atmaqdadır. Bu bir növ Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin sizin qarşınızda hesabatı idi. Bildiyimiz kimi xaricdən və ölkənin müxtəlif təşkilat və tanınmış xaricdən və ölkənin müxtəlif təşkilat və tanınmış şəxslərindən gələn çox sayılı təbriklərimiz var. Lakin mən belə düşünürəm ki, onların oxunması burada vaxt aparacaq deyə biz bizim inktv.az saytımızdan bütün bu təbrikləri izləyə bilərsiniz. Təşəkkür edirəm. İndi isə
Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin birinci vice-prezidenti, İNK-nın sədri Rasim Məmmədovun hesabat dövrünə əhatə edən çıxışını dinləyək. Çox sağ olun. Ancak kaldı ki, her gün emezsin, biz burada her birimiz mandatlıyız, her birimiz buraya keşif koymuşuzsa, demeli bizim her birimizin duyumumuz var. Bir kırmızı çağız parçası hiç neyi değişmiyor. Necə ki, rüşvet ve korrupsiyaya karşı mübarizə hiçbir sərəncamla fermanla təzirləmədiyi kimi, Cənab Prezident İctimai Nəzarətin vacibliyini vurguladığı kimi, bugün de demek var ki, her biriniz bizim kimi səsləməlisiniz. Her birinizə dərsinizə baş edirəm. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi bildiyiniz kimi şöhrət orqanına xas qayrısıyla sayılır. 70 yaşında ikən, bugün 18-25 yaşında gənclərin aktivlik, yox pasivlik tərəfindən qüsurları götürərək 70 yaşında bir aksaqalın qeyri-hökumət təşkilatı olarak Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin təsis etməsinin onun özü bir möcüzədir. İnsanlar onun bir fərqinə varsa, bir dəqiqə maddiyyatdan ayrılıb mənəviyyata tərəf dönsək, 70 yaşında haqq şairi, şöhrət ordenli, onun nəyə ehtiyacı var idi? Kitabları, yazıları, yaşlar ifadının üzvü, katibi ilə bir dəqiqə vəzifələ. Ancaq deməli, görürüz, 70 yaşında dünyanın əzə vəziyyətini görmüş. Öz doğma torpağında qürbətdə yaşayan, öz doğma elindən sürgün olunmuş, öz doğma elindən doğma torpağına sürgün olunmuş bir insan gəlir burada dəmir bir insana çevrilir. Söhrəb tarif qaməti, qüssəsi, bir Stalin cəsarəti, yəni deyərdim ki, o dəmir ciddi bir şəxsiyyət kimi hamının yadaşına qalmışdı. Ancaq onun şiirlərinə başvuranda baxırsan ki, onun şiirləri sanki bir kövrək bir, gözəl bir kövrək qəhddən süzdən bir şiirlərdir. Sadəcə olaraq Söhrəb Tahir hərbiçi olmaq istəyirdi. Azərbaycana da hərbiçi olmaq üçün gəlmişdi. Tahir onu həkim etdi. Həkimlik də ona qismət olmadı. O oldu şair, yazıcı, ictimai xadim, Dünya Azərbaycan Mədəniyyət Mərkəzinin prezidenti. Mənim borcumdur ki, mənim bu günlərim, bu kürsüdə sizin qarşınızda hesabat verməyə və sizin qarşınızda cəsarətlə, utanmadan, çəkinmədən danışmağa bu cəsarəti verən xalq şairi Şöhrət Ordenli Söhrəb Tahirdir. Bildiyiniz kimi, hər bir insan əlindən tutub küçədə yeridən və ya da həyatda yeridən bir ana var, bir baba var, bir nənə var. Yəni, hər kəs öz başına yerilir. İndi müasir dövrdə babanı, nənəni hansısa bir kaliska ilə əvəz edirlər, hansısa bir yeni bir mexanizmlər çıxardırlar ki, insan özünə yeriyir. Ancaq kimsə onun əlindən tutub yeridirsə, o daha möhtəşəm həyat tutub sürür və daha gözəl, düzgün adımlar atır. Və Söhrəb Tahir də məni üzv elədi, üzv olundan sonra biz 2003-cü ildə bildiyiniz kimi Sabitlik və İnkişaf Mərkəzini təsis etdik. Sabitlik və İnkişaf Mərkəzi ona görə təsis olundu ki, ölkədə Cənab Prezidentin hakimiyyətə gəlməsi dövründə, seçilməsi ərəfəsində bir çox ağzı göyçəklər, bir ictimai nəzarət komissiyası, Dünya Azərbaycan Mədəniyyət Mərkəzi haqqında ağzı göyçəklərin danışdığı kimi ölkə prezidentini də nüfuzla salırlar. Bəzi insanlar deyirlər ki, hansı qumarxada, hansı kazinoda, bunlar hamısı boş şeylər idi, xarici kəşfiyyatın sözləri idi ki, biz ana bacılarımızın arasında arvadlar arası gəzən pıçıltı, dedikodu kimi yayıb, ölkənin etibarı əllərdən yox, axmaq əllərə sürükləmək məqsədi daşıyırdı. Biləsiniz, Allah Taala deyir ki, haqla da haqqın arasında fərq dörd barmaqdır. Gözlə görünən haqdır, qulaqla eşidən nahaqdır. Odur ki, dünya tarixində həmişə şəhər dolur, göhdən dolur, paxıllıq dolur. Mənə atam Söhrəb Tahir ölümündən qabaq
Fahrenheit yoldaşı bizim anamızın ve kardeşim Tahir'in yanında bana bir belə bir söz dedi. Dedi oğlum Rasim, ben Türkiye'ye gidirdim. Çok hürmetli değerli kahramanlara, Sütçü İmam Üniversitesi'nin rektörü durmuştu. Bey efendimle, Maraş'ın belediyesi, valiliği tarafından Heydər Əliyevin yubileyini geçirmek için 10 may tədbirini. Ayın 2 may Söhrab Tahir ölümünden 3 gün qabaq. Ben yola düştüm. Ben geldim Söhrab Tahir'in yanına, hiss edildim ki onun vəziyyəti ağırlaşır. Geldim bir halalı falan ve ona söyleyeyim ki, sizden sonra ben bu təşkilatın prezidenti kürsüsünde oturabilmərim. Məsləhətiniz nədir? Bu mənə bircək əmr edir ki, oğlum, 3 il bundan qabaq olsaydı, ben istemezdim. Ancak sen yetişmişsin. Yenə də mən onu təkrar olarak irad elədim. Mən kapıdan çönəndə sanki Söhrab Tahir özünün daxilindəki bir ruhunu götürdü mənə. Tahir de oradaydı, anam da oradaydı. Dedi Rasim, qayıt, çöndüm. Dedi oğlum, düz yoldasan, bu yoldan get. Sənə uğurlar arzulayıram. Olsun onun mərkəzin prezidenti, oğlum. Tahir de yanında olsun. Bəlkə də doğma atama verdiyi məziyyətlər, bəlkə də uşaqlığımda dəcəmliyim, bəlkə də gənclikdəki mühitin cinayətkar mühit olduğu bir dövrdə biz hələ özümüzü qoruyub bugünə gətirib saxlamışıqsa, bu böyük işdir. Nə yaxşı ki, Söhrab Tahir var idi. Nə yaxşı ki, Respublikanın ziyarları var idi. İnanın ki, hərdən düşünürəm. Bəlkə Söhrab Tahir yanılıb mənə ehtimal göstərməkdə. Bəlkə Söhrab Tahir elə həyatında həmişə yanılmayıb, bir dəfə elə məndə yanılıb. Bəlkə elə ancaq bir daha fikirləşirəm ki, yox, Söhrab Tahir keçdiyi həyat yolunu heç bir şair keçməyib. Hüseyin Zabir keçir, Mikail Müşfik keçir. Azərbaycanın qaymaqları necə ki sürgünə, ancaq böyük Allah Ulu Öndər Heydər Əliyevin izniylə, əliylə onları yaşadı. Xəlilzadə Türkü yaşadı. Söhrab Tahir yaşadı. Əxtər Vahabzadəni yaşadı. Və onun üçün də əgər onu yaşadıbsa, deməli Söhrab Tahir də mənə düzgün seçim idi. Və mən bir daha Söhrab Tahirin haqqında statistik müəyyən dövlətin organları tərəfindən verilən o protokol qaydası ilə o adlarını oxusam, siz vaxtınızı alacaq, dünənləri mitingdə oxudular. Ancaq istəyirəm de qısa bir əminin keçdiyi həyat yoluna. Onun üçün yox, əmin hər kəs tanıyır. Onun üçün söyləmək istəyirəm ki, yəni mənə oğul deyən, eytimat göstərən şəxsiyyətin kimliyini istəyirəm bildirəm. Söhrab Tahir, 1926-cı il avqustun 6-sında Güney Azərbaycan Astara şəhərində sənətkar ailəsində anadan olur. 1966-cı illərdə Azərbaycan Demokratik Firqəsinin Bakı Komitəsinin birinci katibi, Azərbaycan qəzeti jurnalı redaksiyalarında bədii şöbələri müdürü, Səhər Ədəbi Tarixi jurnalının baş redaktor müavini, 1984-cü ildən Azərbaycan jurnalında redaktor işləyir. Azərbaycan Yazıçılar Birliyinə İdarə Heyətinin, Literatur Nəyə Azərbaycan Jurnalı Redaksiya Heyətinin, Yazıçı Nəşriyyatının Bədii Şurasının, Azərbaycan Ədəbiyyatı Fondu İdarə Heyətinin üzvü, Eseri Ədəbiyyat Fondu Plenumunun üzvü, Azərbaycan Yazıçılar Birliyi Şeyh Şurasının sədri, 1991-ci ildən Ədəbiyyatın Təbliğatı Bürosu İdarə Heyətinin sədri təyinidir. İnqilabi, ədəbi, ictimai fəaliyyətinə görə Təbrizdə 21 Azər medalı ilə bir sıra başqa medallarla Azərbaycan Eseri Aydın Sovet Rəisət Heyətinin fəxri fərmanına tərtib olunur. 2006-cı ildə Azərbaycan Respublikasının Prezidentinin sərəncəmi ilə Şöhrət Ordeninə layiq görülür. 2010-cu ildə Rusiya Yazıçılar İttifaqı və onun Moskva Şəhər Təşkilatının nəzdində fəaliyyət göstərən Yazıçı Tərcüməçilər İttifaqının qərarı ilə Beynəlxalq Mayakovski Ordeni ilə tərtif edilir. Şairin 1000-dən çox şeiri, 57 poeması, 8 romanı, 10 povesti, 70-dən çox hekayəsi, 800-dən artıq ədəbi qeyd və publisistik məqaləsi çap olunur. Bununla yanaşı, xarici ölkələrdə də kitabları nəşr edilir. Eyni zamanda Söhrab Tahir ilk olaraq
Səmiti və İmkan Mərkəzi və Dünya Zəmələr Mərkəzinin bircə təhsikliyi bu öndən Lider Əliyevin əziz xatirəsinə əbədi liderimizin 4 şişanı və fəxri diplomu ilə də tərtib olan ilk xalqımızın şairlərindən biridir. Təşəkkür edirəm. Bu söhbət bəlimi titullarda alqışlaya bilərik gəlmək ki. Mən elə gəlir ki, mən sizi yormayacağım. Bizim orada fəaliyyətimiz göz qabağındadır. Mənəvi atan, təşkilatımızın prezidentinin titulları, xidmətləri sizlərin, hər birinizin yadaşındadır. Bir daha mən burada eləşən, bura gələn, xüsusilə Kamran müəllim, professor sizə, Möhlət müəllim, bizim Ukrayna müəllimin rəhbəri, onu demək istəyirəm ki, ola bilər bu dəqiqə insanlar başqalarının haqqını yeməklə böyüyürlər, şişirlər, harınlayırlar. Ona görə mən onlardan fərqli olaraq mən istəyirəm ki, bildirim ki, Ukraynanın Donetsk şəhərindəki tədbiri Möhlət müəllim Hüseynov bir dəqiqə xahiş eləməyə qərar aldım. Türkiyə görürsünlər. Başlıq. Bütün qonaqların gəlməsi, bütün orada İlhama Əngeri kampaniyasının orada təşkilatçısı bu şey olur. Bizim Ukrayna müəllimlərimizin rəhbərli idarəyətimiz üzrə. Çox sağ olun, Möhlət müəllim. Odur ki, mən sözümü dedim. Təşəkkür edirəm. Kimi seçərlər, kimin etirazı olar bu bildirəm. Çox sağ olun, hər birinizə təşəkkür edirəm. Biz filmdə də gördük, Hesabat Məsində filmdə tam olaraq geniş şəkildə təqdim olundu. Lakin protokola uyğun olaraq xahiş edirəm hesabatı, xahiş edirəm hesabata münasibət bildirin və məqbul. Əslində qeyri-məqbulu deməli dilim də gəlir, çünki Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi o qədər böyük iş görür ki, lakin siz demokratik olsun deyə səs vermə, qeyri-məqbul və bir tərəf yoxdur. Təbrik edir, Qasım əmrəm, sizə çox gördüyünüz bu böyük işlərə görə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Konferans və yubiley tədbirlərinə dünyanın bir çox yerlərindən virtual qoşulmaq istəyənlər var. Lakin müəyyən çəkdikli imkanlara görə biz bunu edə bilmirik. Bir hal ki, bizim dünyada bu qədər tanınmış bizim qonaqlarımız var və hər biri burada canlı-canlı öz ürək sözlərini demək istəyirsə, mənə elə gəlir, virtual qoşulmaları biz yəqin ki, sonradan saytlarımızda yayınlayaraq və hal-hazırda xaricdən gələn qonaqlarımızın çıxışlarına yer ayıraq. Mən çıxış üçün sözü Türkiyədən gələn universitet rektoru Durmuş Dəvəkiyə vermək istəyirəm. Çox üzr istəyirəm mən hörmətli sədrimizdən. Türkiyə Cumhuriyyətinin Kəhrəman Maraş şəhər Sütçü İmam Dövlət Universitetinin rektorudur. Universitetin ərazisi 150-200 hektardan çoxdur. Bizlərdə universitetlər bir sotun içindədir, bağlar 100 hektardadır. Buyurun. Öncəliklə bizi buraya davet edən Dünya Azərbaycanlılar Mədəniyyət Mərkəzinin sembolik başkanlığı şu anda geçici yeni başkan seçilene kadar Rasim Mehmetoğlu'ya çok teşekkür ediyoruz. Sağ olsunlar kendisi tanıştığımızdan bu güne kadar vekil olduktan sonra bizleri yalnız bırakmadı. Her yıl rahmetli Haydar Aliyev'in doğumunun yıl dönümlerinde kahraman olarak Türk İmam Üniversitesi'ne gelir. Hemen yıl dönümünde rahmetli lideri anmak, Azerbaycan'ı tanıtmak ve Azerbaycan kültürünü ve Türkiye kültürünü ki biz iki devlet bir milletiz. Onun sağlanmasında çok büyük katkıları var ve bugün buradaysa kendilerini ve bu Dünya Azerbaycanlar Medeniyet Merkezi'nin sayesinde olmuştur. Eğer böyle bir merkez olmamış olsaydı belki bugün biz burada olmayacaktık. Sizleri tebrik ediyoruz. Ve yine bugün madem
iki devlet bir milletiz. Bugün Türkiye Cumhuriyeti'nin kuruluşunun 93. yıl dönümü bayramımızda kutlu olsun de bu tatlıda kutlu olsun. Gönül ister çok konuşmam ama ben sizleri fazla sıkmayayım. İnşallah bu yeni seçilecek yönetime başarılar dilerim. Geçmişte olduğu gibi daha fazlasıyla Türk kültürünün bir araya gelmesine, birbirimizi tekrar tanımamızda yardımcı olurlar. Daha da fazla çalışırlar ve hep birlikte elimizde devam eder. Unutmayınız ki Türkiye'de Kahramanmaraş'ta sizin bir eviniz var. Biz her zaman sizi bekliyoruz. Saygılar. Çok güzel davete göre size teşekkürümüzü bildiriyor Ruf Bey. Ve ben nöbeti sözü İçtimai Kadim Rusya Duması'nın emektaşı bizim premierimiz Ramin Qasımov demek istedim. Регламент есть, нет? Нет. В принципе, гостям нет. Гостям нет. Hürmetli hanımlar ve cenablar, hürmetli prezidium, Azerbaycan salam. Teşekkür ederim size davet ettiğiniz bu güzel toplantı, güzel tebrikler. Türk arkadaşları, Türk kardeşleri tebrik ederim bayramınızı. Dün Moskva'da büyük, güzel toplantı geçti, büyük geçti. İcazı verirsiniz ki şuradaki Mersiyska delegasyonu, Rus delegasyonu Rusya'ya geçin. O var, можно. Спасибо. Спасибо. Еще раз на русском языке Азербайджан салам. Дорогие друзья, мы сегодня находимся с вами в городе Баку в Азербайджане. Когда мы сегодня зашли в зал, попрошу внимания. Господин председатель, я прошу вас, вы как все-таки... Ваши драмзалда, хэр бирини сачтия рэйтерин. Чим данышмак стиза, хаш эдери, дэнэзэ дэвамэнэсэн. Все-таки азербайджанцы у нас культурные люди, правильно? Сегодня Дюня Азербайджан Мэдэнет Мэркэзи Гермели, правильно? Когда кто-то здесь выступает, хайш, Федерян, пожалуйста, слушайте. Здесь у вас президиум сидит. Уважаемые дамы и господа, во всем мире сейчас происходят, как вы видите, страшные катастрофы, катаклизмы, беспредел. К сожалению, культура сейчас не на самом высоком уровне в мире. Если бы мы чтили и помнили традиции, культуру, знания своих предков, мы бы не дошли до сегодняшнего состояния в этом мире. Посмотрите, что творится в мусульманском мире. Ирак, Ливия, Сирия, Афганистан. У азербайджанцев мира огромная культура. Мы должны использовать, мы должны пропагандировать, мы должны об этом везде говорить. Но, к сожалению, не всегда получается так, как мы хотим. Мы, азербайджанцы, проживающие в России, по возможности, по максимуму стараемся это делать. Расим Алим, я вам благодарен за вашу деятельность. Спасибо большое. Я благодарен Таим Алим вам и вашему отцу, который организовал это огромное общественную структуру. Это не хватает азербайджанцам. Тюрк дюниасы 500 миллионов узуров. 500 миллион тюрк нус. И что, где мы? Где мы в этом мире, скажите? Я хочу, чтобы азербайджанцы были сильные, умные, красивые, образованные. Мы такие есть. Но надо показывать саму культуру. Надо демонстрировать это.
Вы видите, средства массовой информации сейчас у кого находятся в руках в мире? Надо использовать средства массовой информации, надо использовать современные электронные средства, тот же интернет. Расим Алим, вы очень хорошо используете СМИ, электронные, и тот же Facebook, тот же Instagram. Только-только научился. Ташакир Идрим, за это вам тоже. Друзья, знаете, я политик, государственный деятель, российский политик. На протяжении многих лет я слышу от азербайджанцев и турков, что надо пропагандировать культуру Азербайджана, надо пропагандировать культуру турецкую. Я много раз это слышу, но очень мало кто это делает. Я благодаря фонду Гейдара Алиева в лице Мехрибан Ханум, которая огромный вклад внесла в пропаганду азербайджанской культуры, литературы, языка. Вы делаете тоже огромную работу, Расима. И поверьте, в России мы это видим. Когда сегодня вы меня хотели пригласить в президиум, я прошу прощения, почему я отказался, я вам скажу. Все-таки Дунья Азербайджану мэдэнет мэркезы. Понимаете? Здесь должны сидеть люди, которые, как вы, приняли самое активное участие в открытии и организации этой структуры. А мы, политики, должны помогать. Политики должны помогать и поддерживать культуру. Вот у нас здесь в зале сидит Эльза Ханум Салам. Вы представитель тоже культуры. Я обращаюсь к представителям азербайджанского шоу-бизнеса, турецкого шоу-бизнеса, деятелям культуры, науки, образования. Вы должны своим примером, вы должны показывать всему миру, какая высокая образованность азербайджанского народа. Поверьте, в России и в мире проживает огромное количество молодых ребят, талантливых, одаренных, грамотных, которые могут двигаться, идти вперед. Но им тоже нужен толчок. Им тоже нужна помощь. Расим Алим, я надеюсь, что вы и в своей дальнейшей деятельности будете помогать молодым людям, одаренным, талантливым, грамотным, которые нуждаются вот в малейшей поддержке. Олар стилер хиселемеки, уларын архасында бёйк Азербайджан иштимаи бирлиду. Понимаете, они это хотят. Знаете, разъезжая по всему миру, куда бы ни приезжали, и в Южную Азию, в Америку, в Европу, мен хэр заман келелерим ки гёрюшме истерим бизим Азербайджанлар. Тюрк достарымызна не гёрюшу. И когда я куда-то приезжаю, смотрю, спрашиваю, где у нас азербайджанцы? Я сам иду. Я не жду, чтобы меня пригласили. Я сам иду к своим азербайджанцам. Но как государство здесь, Россия, конечно, иду в российское посольство, русскую диаспору, а потом я ищу наших азербайджанцев. Во всем мире азербайджанцы стараются продвигать культуру. И надеюсь, что Центр азербайджанской культуры будет помогать тоже азербайджанским диаспорам. Расим Алим, во ваших выступлениях я много раз слышал, как вы говорили, а иногда даже резко критиковали некоторые структуры, которые не поддерживают азербайджанцев, проживающих за рубежом. Спасибо за эту поддержку тоже. Потому что азербайджанская диаспора, проживающая за рубежом, азербайджанцы, они, знаете, рассчитывают только на свои силы. Вот я здесь вижу, Мика сидит, у нас представитель Германии, Франции. Люди рассчитывают только на свои силы. Русияның бөлгесендә рус гәнчләр үз кулына күрә бөек тәдбирләр кечерделәр. Гәнч, ушаклар. Это о чем говорит? Это говорит о патриотизме. Это говорит об их силе, силе духа и силе сердца. Они любят Азербайджан. Они любят также Россию. Но человек, который не помнит своих корней, не будет любить и свою страну. Азербайджанцы должны помнить свои корни. Мы в Азербайджане и в России традиционно, как в советские времена, почитали, уважали старших,
у нас свои традиции, своя культура. Но после развала Советского Союза, как вы знаете, многие наши соотечественники начали смотреть в сторону Запада, Европы, Америки. Поверьте, у нас своя культура. Тысячелетняя история Азербайджана, тысячелетняя. Чему нас могут научить люди, у которых история 300 лет? У Азербайджана огромный пласт культуры. Это надо показывать всему миру. За последние годы Азербайджан расцвел. Азербайджан'a gelmeye çok şadım. Her zaman Rusya delegasına gelende наша русская делегация, европейские делегации тоже всегда удивляются. Слушайте, как Азербайджан расцветает, какая красота. Сиз Бакида Руслан на русском дальше. На Украине это невозможно, а в Баку можно говорить на русском языке. Русский язык здесь прекрасно себя чувствует. Русские школы, русское телевидение, русские газеты. Это говорит о чем? Говорит об азербайджанской толерантности. Это говорит, как Азербайджан относится к другим народам. В Азербайджане церкви, храмы, мечети, синагоги. Это говорит о высокой культуре Азербайджана и азербайджанцев. Я хочу, чтобы всегда азербайджанцы так и дальше были. Спасибо Азербайджану за это, спасибо руководству Азербайджана за эту высокую культуру, за это высокое толерантное отношение к другой национальности. Как мы знаем, и в России тоже Азербайджан подвергся агрессии в 90-х годах. И, конечно, страшная боль Азербайджана – это армяно-нагорно-карабахский азербайджанский конфликт. Я желаю азербайджанскому народу, всему Азербайджану мира. Я хочу, чтобы азербайджанцы, которые уехали со своих мест, со своей земли, вернулись бы на свои земли. Я хочу, чтобы азербайджанцы, которые мечтают приехать в Карабах, чтобы они вернулись в свои дома и подняли бы азербайджанский флаг Карабаха. Вы меня извините за столь эмоциональное выступление, но я азербайджанец. Мы, азербайджанцы, горячие люди. Да, мы можем выступать, мы можем говорить, но если эгер сен өзү азербайджанын сайырсаңса, сен һәр жерде мәлесең ки, азербайджан дөньясын, азербайджан байрагы һәмишә юксак сакламак. Вам çok güzel bir şey söylüyorum. Ve sizin yanımda verdiğiniz zararlar da şu Azerbaycan içtimaiyatı ilk arkadaşları bu kadar sevdiler. Burada bizim aramızda Söhrab Emin'i düz 50 yıl koruyan, onu bütün Azerbaycan için, bütün dünyanın Azerbaycanları için, bütün dünya için koruyan bir kahraman kadın var. Ben onu salamlıyorum. Kalkın zahmet olmasa, herkes sizi tanısın. Kalkın zahmet olmasa. Siz de kalkardınız. Bir defa Serap Emine dedi ki Kamran bilirsen en çetin iş dünyada nedir? Dedim çok şey var ama bilmiyorum siz neye fikirleşirsiniz. Dedi dünyada en çetin iş ölenden sonra yaşamaktır. Budur. Bugünkü meclis, bugünkü dünya Azerbaycanlıların medeniyet merkezi Söhrab Emin'in teşkilatçılığıyla
ruhuyla, irziyle, bütün varlığıyla bağlıdır. Yaşayır o. O yaşayır, o hem ürəklərdə, hem praktikada, hem bizim Azərbaycanda, hem de dünyada yaşayacak. Ben ne diyebilirim? Rasim Əlim çok güzel qeyd elədi. Sonra beni artık xeyirdua verib bugünkü günü. Artık Söhra beni seçim etmişdi. Ve ben inanırım ki biz de, siz de bahem bugün onun seçimine destek verelim. Xaricdən gələn qonaqlarınıza söz verək və sözü vermək istəyirəm. Türkiyə Vilayət Mədəniyyət İdarəsinin müdürü Qayseri şəhərindən gəlib İsmət Taynoş. Çox dəyərli divan yerində Azərbaycan dışından gələn dəyərli davetlər, misafirlər, dəyərli Azərbaycanlı qardaşlarım, değerli aramızda sanatçımız Elza Hanım var. Kardeşimiz. Hepinize hoş geldiniz. Gerçekten de bugün çok önemli, benim açımdan çok önemli bir gün. Türkiye Cumhuriyeti Devleti'nin, Cumhuriyeti'nin kurulduğu 29 Ekim günü. O Cumhuriyeti kuran Ulu Önder Atatürk'ü ve Azerbaycan Bağımsız Devleti'ni kuran Ulu Önder Haydar Aliyev'i saygıyla anıyorum. Ayrıca Dünya Azerbaycanlar Medeniyeti Merkezi'ni kuran Zöhrab Tayyip rahmetle gitmiş değerli büyüğümüzü rahmetle anıyorum. Ayrıca bugün onun izini, düşüncelerini, fikirlerini idame ettiren Rasim Bey ve onun yönetimine emeği geçen herkese sonsuz teşekkürlerimi sunuyorum. Değerli kardeşlerim, ben de Azerbaycan tam babalarım buradan göçmüş, Türkiye'de doğup büyümüşüm. Ama küçüklükten beri hep hasret. Biz Araz'ın o tarihinde, siz bu tarihindeydiniz. Ama küçükken hep hayal ederdik. Gelme yoktu ama kalbimiz, yüreğimiz sizinleydi. Saat 3.30 civarında Bakü Radyosu Türkçe yayın yapardık. O saati beklerdik. Ve o saat bizim için en keyifli saat. Çaylı demler Söğüt ağacının altında, kara ağacının altında oturur. O Bakü'nün o Türkçe müziklerini, mahnılarını dinlerdi. En keyifli anıydı. Türkiye'de yaşayan Azerbaycan'ın kendi vatandaşlarının. Ve ben üniversiteye böyle büyüdüm. Üniversite yıllarında da üniversitede Azerbaycan'ın mahnılarını, oyunlarını, resimlerini kendi bildiğim dahilinde Türkiye'de bu kültürü yaşatmaya, Azerbaycan kültürünü yaşatmaya çalıştık. Ama Allah'a çok şükür bugün şimdi bu ortamda dünyanın her tarafından, Rusya'dan, Ukrayna'dan, İran'dan, Türkiye'den bugün Azerbaycan'a kardeşler bir aradayız. Bu gönül birliği hasreti sona ermiştir. İnşallah dünya durdukça da bu gönül birliğimiz, kardeşliğimiz devam edecektir. Bu çok güzel bir duygu, çok coşkulu bir duygu. Son yıllarda Azerbaycan'dan bilim adamları, siyasetçilerin başta Rasim Bey olmak üzere Türkiye'ye gelip orada biz özümüz Kayseri'de Kocak katliamını alma yıl dönümlerinde, Haydar Aliyev'in alma yıl dönümlerinde hep beraber oluyoruz. Kendilerine çok teşekkür ediyorum. Yani buradan kalkıp Türkiye'ye gelip, Türkiye'nin muhtelif şehirlerinde orada bu duyguyu, bu düşünceyi, bu maneviyeti yaşattıkları için Azerbaycan'dan Türkiye'ye gelip emeği geçenlerine ayrıca çok teşekkür ediyoruz. Ben bu duygular içerisinde çok heyecanlı ve mutluyum. Hepinizi saygıyla selamlıyorum. Allah birliğimizi, beraberliğimizi bozmasın. Hürmet ederim. Teşekkür ederim. Çok sağ olun.
hocam. Teşekkür ederim. Sözü vermek istediğim Beynel Halk Expert Hüquq Müdafiyeçisi Murat Sadettin var. Selamünaleyküm, hürmetli qonaqlar, hürmetli tədbir iştirakçıları. Düzün ben hazırlaşmamıştım çıkışım. Ama iştirak ederken gördüm böyle bir səmimi şərti. Ben de istedim birincisi, öz təbriklerimi bildirəm sizə. Sizin fəaliyyətinizi izledim, ekranda gördüm. Ama bir beynəlxalq sahə üzrə bir çox işte gördüğüm insan kimi ben istedim burada fikrimi diaspora nümayəndələrinə bildirir. Çok yaxşıdır burada bizim Türkiyə, qardaş ölkəmizin diaspora nümayəndəliyi, Rusiyanın, Avropa ölkələrinin və ondan önümə bir iki fikirlərimi, gələcəyə baxış fikirlərimi istəyədim, görüşəm. Biz hər birimiz bilirik ki, bugün bizim ölkəmiz çox inkişaf edir, Azərbaycan çiçəklənir, amma bizim bir ağrımız var, Qarabağ problemimiz var. Və bu problem hər bir Azərbaycanlının, hər bir türkümüzün problemidir. Və bu problemin həlli üçün bu günləri çox böyük ehtiyac bizim xaricdə fəaliyyət göstərən diaspora təşkilatlarımızdan asılıdır. Vaxtı ilə 20 il bundan əvvəl bizim qonşu demək istəmirəm, yanımızda yaşayan bir ölkənin nümayəndələri bizim Azərbaycanın dünyada imkanlarının zəif olduğu dövrdə istifadə edərək bizim torpaqlarımızı zəbt eləmişdi. Yadınıza düşürsə, 90-cı illərdə, hətta 20 yanvar hadisələrində Azərbaycan barəsində həqiqətə olmayan məsələlər danışanda biz təəccüblənirdik ki, necə olur axı, bizim barəmizdə belə bir yalanlıq danışılır, hamı da inanır. Həqiqət belə deyir axı. 92-ci ildə Azərbaycan torpaqları zəbt olunan zaman dünya Azərbaycana qarşı sanksiyalar qəbul edirdi. Bizi Amerika Birleşmiş Ştatlarında sanksiyalar qəbul olundu ki, Azərbaycan Ermənistan blokadaladı. Halbuki bizim torpaqlarımız zəbt oldu və s. Bu nədalətsizlə biz rastlaşmışıq. Amma üstündən 20 il keçərək bu günləri biz görürük ki, artıq Azərbaycanın səsi yavaş-yavaş başlamaya eşidilməyə və bu fəaliyyətdə əlbəttə ki, dövlətimizin, prezidentimizin fəaliyyəti çox böyükdür. Eyni zamanda burada bizim diaspora öz rolunu oynayır. Bu baxımdan mən hesab edirəm ki, bu günləri bizim Fransada yaşayan, Rusiyada yaşayan, Amerikada yaşayan, yavaş-yavaş inkişaf edən, formalaşmaq doğru olan qurumlarımızın çox böyük fəaliyyətinə ehtiyacımız var. Birinci növbədə əlbəttə ki, hər bir Amerikanlıya, Fransuza və ya Rusiyaya nümayəndəsində çox maraqlandırmır ki, Cənubi Qafqazda, Azərbaycanda və Ermənistanda nələr baş verir. Amma biz bu günləri danışdıq Azərbaycanın mədəniyyətindən, Azərbaycanın tarixindən, Azərbaycanın mətrəfindən. Mən hesab edirəm ki, bu məqamlardan istifadə edib biz öz tərəfdarlarımızı o dövlətlərdə cəlb eləməliyik. Öz ölkəmiz barədə tariximizi rastlaşdığımız ədalətsizlik barəsində onlara danışmalıyıq və bu baxımdan yavaş-yavaş Azərbaycanın səsini orada eşitdirməliyik. Eyni zaman biz öz orada yaşayan həm vətənlərimiz, çoxları həmin ölkələrin vətəndaşlarıdır. Onların dövlət strukturlarına daxil olurlar. Orada bu məsələləri qaldırmalıdır. Biz görürük ki, Fransa kimi ölkədə ermənilər nə qədər təzyiq göstərirlər Fransa rəhbərliyində bölünərək. İki həftə bundan əvvəl Azərbaycan Respublikası Prezidentinin köməkçisi, İctimai Siyasi Məsələlər Köməkçisi Əli Həsənov çıxışında bir kəlmə işlətdi ki, Azərbaycan güc yolu ilə torpaqlarını qaytarmaq istəmək barəsində fikirləri söyləyən kimi biz böyük dövlətlər tərəfindən təzyiqlər görürüz. Bu hansı bir səbəbi deyə də Rusiyada, Fransada, Amerikada birbaşa Dağlı Qarabağ məsələsində iştirak edən ölkələrdir. Və bu baxımdan orada yaşayan, orada fəaliyyət göstərən bizim diaspora nümayəndələrimizin fəaliyyətdə çox böyük ehtiyac var. Birinci növbədə dövlət strukturları ilə münasibətlər qursunlar. İkinci növbədə orada fəaliyyət göstərən kütləvi informasiya vasitələrinə mütləq şəkildə istəyir Rusiyada, istəyir Amerikada, kağ, televiziya, bunlardan kifayət qədər bəhrələnməlisiniz. Hansı yolla burada çıxmağa, bax, mən yenə də qayıdıram ki, belə bir təşkilatların fəaliyyəti çox vacibdir. Yəni, Azərbaycanın mədəniyyətini, Azərbaycanın tarixini, mətbəxini və s. və s. bu məsələləri təbliğ etməklə
bu sahədə biz inkişaf eləməliyik və bu biz üçün çox vacibdir, Azərbaycanın gələcəyi üçün çox vacibdir və əminəm ki, bu 20 ildə bizim diaspora təşkilatlarımız əldə elədiyi nəticələri gələcək 20 ildə daha da inkişaf elətdirəcək və Azərbaycanın ədalətli mövqeyini müdafiə eləmək üçün öz ölkələrinə kifayət qədər fəaliyyət göstərəcəklər və bunun nəticəsini biz görəcək və gec-tez Azərbaycan öz torpaqlarını qaytaracaq. Lakin Azərbaycan ölkəsinin rəhbərliyi çalışır bunu sülh yoluna həyata keçirsin ki, ona görə ki, Azərbaycan prezidenti istəmir ki, heç bir Azərbaycan əsgərinin hətta bir qurdu da qanasın. Amma məcburiyyət qarşısında yəni bizim borcumuzdur, öz torpağımız üçün qanımızı da axıtmağa hazırıq, öz həyatımızı da verməyə. Bu baxımdan hesab edirəm ki, yeni 20 il keçəndən sonra yeni tədbirimizdə Vasim müəllim, biz artıq torpaqlarımızı azad etmiş Azərbaycanda yaşayacaq. Təşəkkür edirik. Sonuncu çıxış üçün sözü vermək istəyirəm. Dünya Azərbaycanlarının Mədəniyyət Mərkəzinin keçici prezidenti Professor Rasim Nəbiyevə. Əziz və hörmətli qonaqlar, bizim bu konferansımız çox əlamətdar bir dövrə təsadüf edir. Azərbaycan öz tarixinin ən şanlı, ən şərəfli günlərini yaşayır. Biz hərbi sahədə çox böyük nailiyyətlər əldə etmişik və bu günləri bizi ən çox sevindirən odur ki, bütün varlığı ilə vətəninə və xalqına varlı olan Heydər Əliyev ideyalarını varlığında gəzdirən möhtərəm prezidentimiz Cənab İlham Əliyevin sarsılmaz qətiyyəti, cəsarəti atdığı bütün siyasi diplomatik addımların nəticəsində bu gün artıq qüdrətli Azərbaycan dövləti yaranır. Biz hər birimiz, bax burada bu konferansda iştirak edənlər, hər birimiz bütün varlığımızla rəhdən sevinirik ki, artıq belə bir qüdrətli Azərbaycan yaranır. Və mən çox şadam ki, bugün Heydər Əliyev ideyalarına sadiq qalan möhtərəm prezidentimiz cənab İlham Əliyev dünya miqyasında çox böyük işlər görür. Və bu görülən işlər, atılan siyasi diplomatik addımlar, çox cəsarətli addımlar bütün xalqımızı ilhama gətirir. Biz böyük bir Fəxr hissi keçirdirik ona görə ki, bugün bu xalq dünyaya Heydər Əliyev kimi dahilər verir. Bu xalq nizamilər yetişdirir. Və bu günləri hər birimiz öncə xoşbəxt hesab edirik. Ona görə xoşbəxt hesab edirik ki, bugün ölkəmizə fenomen bir şəxsiyyət rəhbərlik edir. Və onun bugünkü hər sahədə atdığı addımlar, hər sahədə əldə etdiyi nailiyyətlər bizə fəxr gətirir, bizim xalqımızın başını ucu eləyir. Və mən bu günləri istər-istəməz Ulu Öndərin bu sözlərini yada salıram. Deyir, hər bir şəxsin milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm və bu gün də fəxr edirəm ki, mən öyrür hissi keçirdirik. Biz Azərbaycanlıyıq və bugün böyük nailiyyətlər əldə edirik. Bax, bu günləri 20 illik yubileyinə toplaşdığımız bu təşkilat ki var, onun yaradıcısı bizim xalq şairi Söhrəb Tahir, ətrafına topladığı insanlar isə vətənə doğrudan da bağlı olan
layaqat, şərəf göstərən insanlardır. Və bu fəaliyyət göstərdiyi müddətdə bu təşkilat çox böyük fəaliyyətlər əldə edir. Və bu təşkilatı nəinki ölkə daxilində, ölkədən çox-çox uzaqlarda böyük tədbirləri olub. Hansı ki, bu tədbirlər ölkəmizə şərəf götürür. Və bu günləri mən üzümü hər birimizə tutub deyirəm, bayramımız mübarək olsun. Bu bizim böyük bayramımızdır, əldə etdiyimiz böyük maliyyətimizdir. Mən bu günləri məndən əvvəl çıxış edən diplomatlarımıza qulaq asdım. Yenə böyük bir fəxrisi keçirdim. Deməli, gənc nəsil yetişir. Mən o təşkilata vaxtı ilə rəhbərliyə etmişəm, işləmişəm və həqiqi mənada ləyaqətlə, şərəflə işləməyə çalışmışam. Və mən həmişə təşkilatımızın üzvlərinə bir söz demişəm. Bizim hamımızın bir sevgilimiz var. O sevgilimizin adı vətəndir. Gəlin, bu vətəni elə bir məhəbbətlə sevək ki, onu öz sevgimizlə xoşbəxt edək. Bax, mən bugün hər birinizə müraciət edirəm. Biz böyük bir millətik, böyük bir xalqıq. Və öz tariximizlə fəxr edirik. Bugün bura gələn qonaqlar bizim məclisimizi daha da şərəfləndirir. Bizə müqəddəs olan, doğma olan Türkiyədən qonaqlarımız gəlir. Onlar bizim gözümüzün üstündədir. Biz onları böyük məhəbbətlə sevirik və bu günləri bu böyük məclisdə bir daha hamını salamlayıram və yeni seçiləcək heyətə uğurlar arzu edirəm. Mən burada xüsusilə Rasim müəllimin xidmətləri göstərmək istəyirəm və bu təşkilat son vaxtda böyük nailiyyətlə əldə olmuş və bu təşkilatın nailiyyətlərin əldə olmasına onun çox böyük xidmətləri olub. Ona dərin təşəkkürümü bildirirəm və yeni seçiləcək heyətə uğurlar arzu edirəm. Vətən yaşasın! Çox hörmətli professorumuza biz də təşəkkürümüzü bildiririk gözəl çıxışına görə. Hər zaman məsləhətlərinizə ehtiyacımız var. Mən son zamanda İctimai Nəzarət Koalisiyasının və Dünya Azərbaycanları Mədəniyyət Mərkəzinin tədbirlərdə fəal iştirak edən bizim əməkdar artistimiz Elza Seyidcihana söz vermək istəyirəm. Azərbaycan deyəndə elə gözümüzün qarşısında böyük bir mədəniyyət gəldiyi kimi o baxımdan biz də belə yoldayıq ki dahi bəstəkarlarımız Üzeyir Hacıbəyovlu bu qarşısında hər zaman baş əyir, Qara Qarayevlərimiz, Fikrət Əmirovlarımız, Niyazilərimiz hər zaman öz musiqilərimizdə, şairlərimiz bugün də burada Zöhrəb Tahirin ruhu qarşısında baş əyirik, Nizamilərimiz, Füzulilərimiz hər zaman öz yazılarında elə Azərbaycanımızın necə deyərlər, elə bugünkü bu zalda gördüyümüz bu xalçalardan tutmuş, samavarlardan tutmuş hər biri əllərin zəhmətinin bahasına başa gəlir və hər biri də böyük bir mədəniyyətdən xəbər verir. Yəni mədəniyyət kimdə verir? Ulu öndərimiz Heydər Əliyev hər zaman uzaq səfərlərində onun ətrafında şairlərimiz, bəstəkarlarımız, incəsənət xanımlarımız öz yerini necə deyərlər, onun ətrafında tapırdı. Çünki ulu öndərimiz hər zaman deyirdi ki, ən böyük siyasəti deyə bilməyəcəyi sözü incəsənə çox asanlıqla deyirdi. Burada baş əyirəm, doğrudan da Türkiyədən gələn İsmət bəy. Mən bu yaxınlarda Altın Çınar Festivalı Kayseri'də İsmət bəy dəvət etmişdi. Və Türkiyədə də biz bunu öyrənirik, bir qardaşımızdan. İki dövlət, bir millətdik. Hər zaman bizim arxamızdasınız, başımızın tacısınız. Necə deyərlər, bizim belə incəsənət tədbirlərimiz, biz tez-tez xarici səfərlərdə oluruq. Mən Azərbaycanlardan orada xahiş edirəm ki, bir dəfə bir xarici ölkədə adını deməyəcəm, bir ildə 4 dəfə oldum və
haradasa maraqlandım. Birinci dəfə tədbirə gələndə, məsələn, əli mənə dəvət etmişdi, adım deməyəcəm. İkinci dəfə gələndə gözüm əlini axtardı. İkinci dəfə məni bəli çağırdı, misal üçün. Dedim, əli müəllim haradadır? Dedim, əli müəllim bizdən deyil, əli müəllimin cəmiyyəti başqadır. Və üçüncü dəfə gəldim, bir Əhməd məni dəvət etdi. Dedim, bəs Əli müəllim hanım? Dedi, Əli müəllim bizdən deyil. Bu mənim cəmiyyətimdir. Amma Azərbaycan adı altında. Dördüncü dəfə gəldim, Pirvəli məni dəvət etmişdi. Dedim, Pirvəli, Əli bəli, Əhməd haradadır? Dedi, o bizdən deyil, bu bizim cəmiyyətimizdir. Çox məyus oldum və orada dedim ki, xahiş edirəm. Gələn dəfə gələndə və Əli bəli, Pirvəlinin burada görün. Və hərəmizi yanında, hərəmizi yanında heç olmasa, 5 dənə qaldığınız müstəfələriniz, 5 dənə Hollandiyadasınız, Almanyadasınız. Mən istəyirəm burada xariciyər görün. Çünki mədəniyyət olur ki, heç olmasa hərəniz, necə bizim burada fəxr edirəm ki, Ramin müəllim Qasımov bizim Azərbaycanımızı müxtəlif xarici ölkələrdə, Moskvada asan deyil. Yəni ki, belə cavan bizim gəncimiz orada necə deyərlər, planlıq edir. Öz siyasətinə, öz diplomatiyasından Heydər Əliyev məktəbinin davamçısıdır. Və mən xahiş edirəm, çox xahiş edirəm. Beşinci dəfə gələndə hamını burada görür. Heç olmasa hərənizin yanında bir dənə, beş dənə xarici bir vətəndaş görür ki, siz onlara bizim gitməliyyətimizi, xarici hadisələri oldu. Biz orada şəhidlər itirdik. Cənab Prezidentimiz İlham Əliyevin müdürlük siyasəti nəticəsində müəyyən torpaqlarımızın qismini qaytara bildik və mən də əlbəttə ki, bugün bizim İslam dinimiz ən böyük mədəniyyət rəsmi, mən düz deyirəm. Ən böyük mədəniyyət İslam dinimizdədir. Elə dinimizi də biz əldə etməyinə böyük şəhidlər verdik. Elə bu aylar, müqəddəs aylar, Məhərrəm ayını biz niyə görürük? Allah bizi, bu ayları bizə ayırır. Çünki biz şəhid imamlarımızın nəticəsində bugünkü gündə dinimiz, imamımız, mədəniyyətimiz, vətənimiz, Azərbaycanımız əldə gəlir. Və indi istəmirəm uzun danışım, aprel 2 hadisələrində bir yumruq olaraq Cənab Prezidentimizə yumruq şəklində elə Instagram səhifəmdə paylaşanda sanki mənə düz əlbəttə bu müşahidələrimizin qarşısında üzr istəyirəm. Amma İstəyirəm parçanı sizlərlə bölüşüm. İsmət bəy, siz də xahiş edirəm. Mənə bir öz sözlərinizi deyərsiniz. Bir yumruq olaq. Qələbə uverturasıdır. Bu yaxında simfonik orkestrin ifasında səslənəcək. Amma istəyərdim, çarqah muğamı üzərində yazdım. Sözlərimdən bir parça sizlərlə bölüşmək istəyirəm. Göydə iki günəş olmaz. Sözdə iki yumruq olmaz. Yenilməyən, zirvəsindən enilməyən, zərbəsindən çəkilməyən, viran qalmış cənnət vətən, səndən ayrı ömür boyu ağlar sinən, oyan, çalış, güvən, ey xalq, vətən uğrunda tökün qan. Yumruğumuz vətən üçün, xalq üçündür, tariximizin nimətidir, qiymətidir, ziynətidir, azadlığın. Xəyallardan artıq çıxdım, azadlıq ağacımızın budaqları şəhidlərdir. Suvardılar qanları ilə, ucaqdılar adları ilə. Oyan, çalış, güvən, ey xalq, oyan. Vətən uğrunda tökün qan. Göydə iki günəş olmaz, sözdə iki yumruq olmaz. Göydə iki günəş olmaz, sözdə iki yumruq olmaz. Respublikanın əməkdar işçisi Elza Seyircan. Və biz artıq çıxışları bitirmək istəyirik və çıxışları bitirməmişdən öncə Murad Əliyevə bizim Türkiyədən gələn qardaşlarımız və Azərbaycana aid bir şey dinləmək istəyirik. Buyurun Murad bəy. Bir millətik, iki dövlət, eyni arzu, eyni niyyət, hər ikisi cümhuriyyət, Azərbaycan, Türkiyə. Bir ağacın iki qolu, bir ağacın iki qolu, o da olur, bu da olur, Azərbaycan, Türkiyə. Birdir bizim hər halımız, diləyimiz, amalımız. Bayraqlarda hilalımız, Azərbaycan, Türkiyə, bir milləti, iki dövlət,
Azerbaycan, Türkiye. Bütün qonaqlarımıza, bütün çıxış edən qonaqlarımıza hər birinə təşəkkürümüzü bildiririk və artıq mənə elə gəlir ki, təşkilatı məsələlərə keçmək vaxtıdır. Bir də sakitliyə rəayət edin, çünki indi çox ciddi səs vermə keçəcək və hər bir insan, yəni gələcək, Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzinin gələcək üzvlərini, gələcək bölgə nümayəndələrini və rəhbərliyini seçəcək. Belə düşünürük ki, prezident və birinci vice-prezident idarə heyətinin iclasında seçiləcək. Biz keçək ikinci səs verməmizə. Təşkilatı komitənin bununla bağlı təşkilatı komitənin layihə haqqında söz verilir oxumaq üçün Yasəmən Məhəbbət qızına. Dünya Azərbaycanları Mədəniyyət Mərkəzi İctimai Birliyinin İdarə Heyətinin üzvləri Çingiz Abdullayev, Rasim Məmmədov, Rəşad Mahmudov, Hacı Quliyev, Rəhilə Həsrətova, Aydınxan Əbilov, Məsləxanım Zeynalova, Tahir Tahiri, Vasif Rızayev, Rəşad Kəsəmənli, Gəni Cəmalzadə, Yasəmən Əskərova, Murad Sudəddinov, Sərvar Fəradov, Araz Mürsəliyev. Səsə qoyuruq. Leyhinə. Araz Mürsəliyev. Bəli. Bura salınmasını mən etmədim. Niyə? Nə səbəb mən? Çünki biz Moskva, uzun müddət Moskva şəhərində yaşamışıq. Rusiyanın bütün şəhərlərinə əlaqələrimiz olub. İndi də sıx əlaqələrimiz var. Biz bunu heç zaman Azərbaycan xalqını təmsil edən, təbliğ edən kimi tanımırıq. Yəni, həmişə dövlətçiliyimizin əleyhinə gedən adam, mən etiraz edirəm onun ora salınmasını. Çıxar, onun əvəzinə Kamil Qasımovu gördünüz çıxışlarını, 20 ildə biz də istəyərdik ki, Ramin Qasımov, çünki ölkəmizi yetər qədər Rusiyada təşkilatı təmsil edir. Beləliklə, Ramin Qasımov. 15-ci anı. Ümumi səsləməyə görə, ümumi səsləməyə görə, Leyhinə. Əli. Əliyinə. Bitərə. Əliyinə səsiz. Mürsən, yox, ümumi idarə etdim. Təbrik edirik. Təbrik edirik. Dünya Azərbaycanları Mədəniyyət Mərkəzinin idarə heyətinin üzvlərini və müavini və katiblərinin seçkiləri. Təşkilatın komitəsinin bununla bağlı layihəsini oxumaq üçün söz verilir bir daha Yasəmən Məhəbbət qızıya. Dünya Azərbaycanları Mədəniyyət Mərkəzinin İctimai Birliyin Ekspertlər Şurasının üzvləri Fəttah Heydarım, Rəna Necəfzadə, Nəriman Həsənzadə, Vasil Məmədəliyev, Mirkazım Kazını, Adil Abbas, Zümrüt Dadaşzadə, Lüqar Rəhimzadə, Məsum İbrahimov, Niyamətli Musayev, Durmuş Dəvəçi Bəy, Ramiz Məlikov, İsmət Taymuş, Fidan Məlmədova, Fəridə Aynici, Cavid Dirəxti, Cavad Dirəxti, Fəxrəddin Cəbrayılov. Azərpaşa Neymətov, Möhlət Hüseynov, Rasim Nəbiyev, Yaqub Zürufçu, Tağı Əhmədov, Tağı Hüseynov, Salatın Əhmədli, Ənvər Əhməd, Elza Seyidcahan, Fəridə Ləman,
Tural Şahbazlı, Zərəngiz Qayalı, Mihən Törəmiş, Nigar Məsimli, Bəsti Mütəllibova, Aygün Zeynalova. Ekskür şurasının bəzi üzvləri burada iştirak edə bilmir müəyyən səbəblərdən və hər birisinə xəbər olunub səs verməyə keçirik. Leyhinə. Sayın. Əleyhinə. Əleyhinə sən tam. Bir tərəf. Təşəkkür edirik səs verməyə. Hər birinə təbrik edirik. Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzinin Nəzarət Təftiş Komissiyası üzvləri və sədrinin seçkisi. Yasaman xanım, buyurun. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi İctimai Birliyi Nəzarət Təftiş Komissiyasının üzvləri Ramil Zülfüqarov, Vüsalə Əskərova, Cavid Qədirov. Ümumi səs verməyə bu. Leyinə. Əleyhinə. Bir tərəf olan yoxdur. Təbrik edirəm. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin Gəzlilər Şurasının üzvlərinin və sədrinin seçilməsi. Yasaman xanım, buyurun. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi İctimai Birliyinin Gənclər Şurasının üzvləri Elşad Səfixanov, Mirzə İskəndərli, Cavidan Kəsəməlli, Cavid Qədirov, Röyə Vəliyeva, Vəsvi Məlikli, Nərminə Ağazadə, Könül Əlibəyli, Elsevər Fərəcli, Anar Məmmədov, Ayxan Əbili, Məhəmməd Bayramlı. Leyhinə. Əleyhinə. Bir tərəf. Yoxdur, təbrik edirəm. Dünya Azərbaycan Mədəniyyət Mərkəzinin Qadınlar Şurası üzvlərinin, sədrinin və onun müavinlərinin və katibinin seçkiləri. Biz öz siyahımızda təqdim edirik sizə, lakin əlavə olarsa, siz buyurub, öz namizədlərinizi də irəli sürə bilərsiniz. Kimisə unutmuş ola bilər. Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzi İctimai Birliyi Qadınlar Şurasının üzvləri Məsvə xanım Zeynalova, sədr Zərəngiz Qayalı, sədr mavini Nigar Məsimova, sədr mavini Fəridə Ləman, sədr mavini Xatirə Rəhimli, Nəzakət Hüseynova, Elmira Qasımova, Pamela Qurbanova, Ləfaqət Cabbarlı, Lətifə Nurani, Göyçək xanım Dadaşova, Yasəmən Qəyyumlu, Şəhla Mirbağırova, Dilarə Nağıyeva, Yeganə Mahmudbəyova, Nəcibə İlkin, Günay Həsənli, Güllər Amin, İradə Əlili, Qəmər Ana, Mərcan Şahbuzlu, Sədaqət Seyidzadə, Vanidə Vəliyeva, Mailə Kəmar, Sitarə Zəngəzurlu, Balaxanım Abbasova, Aygün Zeynalova, Gülyanar Məmmədova, Zümrüd Məmmədova, İlahə İsmət, Dəstəgül Zamanlı. Buyurun. Leyhinə. Əleyhinə. Bir tərəf. Bir tərəf yoxdur. Təbrik edirəm hər bir kəsi. İndi isə Dünya Azərbaycanlılar Mədəniyyət Mərkəzinin İdarə Heyətinin seçilməsinə səs verəcək. Prezident və birinci prezident başda qeyd etdiyim kimi İdarə Heyətinin iclasında seçiləcək.
Yasəmən xan, buyurun siyahını. İdarə heyətinin üzvləri və vice prezidentlər elan olunacaq. İdarə heyətinin üzvləri Çingiz Abdullayev, Rasib Məhmədov, Rəşad Mahmudov, Hacı Quliyev, Rəşad Mahmudov, vice prezident, Hacı Quliyev, vice prezident, Rəhilə Həsratova, vice prezident, Aydınxan Əbilov, icraçı direktor, Məsməxanım Zeynalova, Qadınlar Şurasının sədri, Tahir Tahiri, Vasif Rızayev, hüquqşünas, Rəşad Kəsəmənli, Gəlib Cəmalzadə, Yasəmən Əskərova, İdarə Heyətinin məsul katibi, Məhməd Südəddinov, Avropa Şurası və Avropa ölkələri üzrə əlaqələndirici, Sərdar Fərəcov və Ramin Qasımov. Səsə buyurur, Leyminə. Təşəkkür edirəm. Əleyhinə bir tərəf olan təşəkkür edirəm. Bütün seçkidə iştirak edənləri hər bir kəsi təbrik edirəm və gələcək istəyində uğurlar arzu edirəm. Düşünürəm ki, bundan sonra da yeni heyətlə biz öz sözümüzü deyəcəyik. Hər birinizi, qonaqlarımızı şəkil çəkdirməyə dəvət edirik, qurultayın şəkil çəkdirməsinə və sonra qeyri-rəsmi hissəyə, yəni musiqi nömrələrimiz var və sərgimizə baxmağa dəvət edirəm. Dəvət edin oranlar. Qabaqda dursunlar, biz də qılırız.